Bəşəriyyətin qlobal probleminə çevrilən koronavirusla mübarizənin hazırda ən effektiv üsulu kimi məhz vaksinlər hesab edilir. Bugün səhiyyəsi inkişaf etmiş nəhəng dövlətlər virusa qarşı müxtəlif vaksinləri hazırlamaqla yanaşı, həm də onun sınağını həyata keçirir. Hələ pandemiyanın geniş vüsət almadığı dövrdən başlayaraq bir sıra qabaqlayıcı tədbirlər həyata keçirən Azərbaycan artıq dünyada başlanan vaksinasiya prosesinə qoşulur, dünyanın aparıcı vaksin istehsalçıları ilə danışıqlar aparılıb. Burada isə dövlət üçün vaksinlərin elmi şəkildə əsaslandırılmış təhlükəsizliyi əsas şərt olacaq. Bu baxımdan Azərbaycanın yürütdüyü siyasət, səhiyyə siyasətinin bir tərkib hissəsi olaraq pandemiyayla mübarizədə biz konkret olaraq insan sağlamlığına əsas götürürük. Və insan sağlamlığına əsas götürülməsi çox mühüm faktordur. Burada vaksinlərin keyfiyyəti, o cümlədən mümkün ola biləcək yan təsirlərinin minimuma endirilməsi və effektivliyi ən mühüm amillərdən biridir. Çünki tətbiq etdiyimiz vaksinlərin istər səhiyyə infrastrukturuna uyğun olması, yəni saxlanma şəraiti burada nəzərdə tutulur. Dediyimiz kimi, həm daşınmasında mümkün ola biləcək infrastruktur problemləri, infrastruktur mərhələləri hər biri ölçülüb biçildikdən sonra müəyyən bir vaksinin tətbiqi istiqamətində dövlətin səhiyyə siyasəti həyata keçiriləcəkdir. Cənab Prezidentin qeyd etdiyi kimi, MDV dövlət başçılarının onlayn konferansında qeyd etdiyi kimi bu tətbiq prosesi ilin 2021-ci ilin əvvəllərinə planlaşdırılır. Təbii ki, bu müddət ərzində mümkün ola biləcək soyuq zəncir mexanizmi ilə vaksinlərin çatdırılması, daşınması və tətbiqindəki mümkün ola biləcək insanlarımız üçün ən rahat, ən düzgün variant tapılacaqdır. Və bu müddət ərzində də müəyyən təşkilatı işlər aparılacaqdır. Artıq yeni ilin əvvəllərindən bu proses həyata keçiriləcək. Qısa zaman kəsiyində ondan artıq yeni müasir xəstəxana, paytaxtla yanaşı bölgələrdə qurulan modul tipli xəstəxanalar, laboratoriya sayının 8 dəfə artırılması və Prezident İlham Əliyevin təşəbbüsü ilə bu istiqamətdə bir neçə beynəlxalq tədbirin keçirilməsi ölkəmizin həm daxili, həm də beynəlxalq arenada pandemiya ilə mübarizədə operativliyinin sübutudur. Bu, Azərbaycanın bu prosesə yanaşmasının strateji yanaşma olduğunu göstərir, sistemli yanaşma olduğunu göstərir. Təbii ki, bu xəstəxanaların qurulması, yeni çarpayı fondunun əlavə olunması bizim sonraki mübarizədə hal-hazırdakı artım tempində Cənab Prezidentin nə qədər haqlı olduğunun bir daha nümunəsi idi. İkinci mərhələ ondan ibarətdir ki, həkim kadrlarının bu işə səfərbər olunması və lazım olduqda isə xaricdən həkimlərin bu işə cəlb olunması, yəni xaricdən cəlb olunma deyərkən həm xarici vətəndaş olan tipislərinin cəlb olunması, həmçinin də bizim xaricdə təhsil olmuş insanlarımızın Heydər Əliyev Fondunun rəhbərliyi altında xanım birinci vitse-prezident Mehriban xanımın bilavasitə rəhbərliyi ilə bu prosesə yeni kadrların cəlb olunması. Bu da səhiyyə sisteminin üzərinə düşmüş yükün aradan qaldırılmasının da mühüm rol oynadı. Pandemiyadan zərər çəkmiş vətəndaşlara dövlət dəstəyi göstərilməsi üçün dövlət büdcəsindən 2,5 milyard manat ayrıldı. Bu yardımla 5 milyondan artıq vətəndaş əhatə olundu. Bütün bunlar onu göstərir ki, Azərbaycan sosial dövlət olmanın tüm mümkün ola biləcək vasitələrindən istifadə edir. Həm əhalisinin sağlamlığının qorunması istiqamətində bilavasitə maddi yardımların, səhiyyə sisteminin modernizasiyasının, səhiyyə sisteminə əlavə investisiyaların cəlb olunması, dövlət investisiyalarının cəlb olunması istiqamətində, o cümlədən də hər bir insana fərd olaraq mümkün ola biləcək iqtisadi yardımların olunması, həm karantin tədbirlərinin mümkün ola biləcək mənfi təsirlərinin qarşısını almağına xidmət edir, əhalinin üzərinə düşmüş bu çətinliklərin aradan qaldırılmasında rol oynayır. O cümlədən də birbaşa səhiyyə sisteminin qurulması, səhiyyə sistemində modernizasiya və səhiyyənin bu pandemiya ilə mübarizə aparan kəsiminə mümkün ola biləcək həm dərman preparatlarının təchizatı, həm tibb avadanlıqların təchizatı, o cümlədən də dediyimiz o infrastruktur təchizatını hər baxımdan tətbiq etməyə çalışmışdır. Bugün Azərbaycan pandemiya ilə mübarizə sayəsində maliyyə və humanitar dəstək göstərilməsi proqramında fəal iştirak edir. Bu məqsədlə Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon manat ayrılıb. İndiyə də 34 ölkəyə müvafiq yardım göstərilib.